Ukraynanın paytaxtı Kiyevdə ermənilər 4 azərbaycanlı tələbəyə atəş açıb. Onlardan ikisi yaralanıb. Oxaza istinadən məlumat veririk ki, hadisə ötən gün yerli vaxtla 21:30-da qeydə alınıb. Verilən məlumata əsasən bildiririk ki, azərbaycanlı tələbələr evə qayıdan zaman Ermənistan qeydiyyat nömrə nişanlı avtomobili binanın həyətində görüblər. Bu zaman maşın sahibi tələbələrin ona diqqət yetirdiyini görüb və mübahisə etməyə başlayıb. Mübahisəyə daha bir erməni qoşulub. Ermənilərdən biri silahla atəş açıb və hadisə yerindən qaçıblar. İki azərbaycanlı tələbə yaralanıb. Hadisə yerinə polis və təcili yardım maşını çağırdı. Yaralılar xəstəxanaya yerləşdirilib.